müharibə başa çatandan sonra dərhal gəlmişəm ki, sizə öz hörmətimi ifadə edim. Sizin valideynlərinizə öz təşəkkürümü bildirim. Bir dövlət üçün belə qəhrəman övladlar yetişdiriblər. Sizə öz təşəkkürümü bildirim. Sizi təbrik edim şəxsən. Mənim birinci təbrik etdiyim insanlar sizsiniz. Və sizin simanızda bütün bizim qəhrəman döyüşçülərimizdir. Və deyim ki, mən hər zaman sizinlə bir yerdə olacağım. Mənə arxalana bilərsiniz. Gələcək həyatda da daim mənim nəzarətim altında olacaq bizim qəhrəman döyüşçülərimiz. Bir daha sizi təbrik edirəm. Tezliklə sağalın. Adi həyata qayıdın. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.